dörd uşağından əziyyət çəkirəm. Valla, gedərəm, işləyərəm, kiminsə evini təmizləyərəm, uşaqlarımı saxlayaram. Mehriban xanımı şikayət yazdığıma görə, səhiyyəyə şikayət yazdığıma görə, bu da balaca 7 yaşında oğlunun pensiyasını prinsipə durub dayandırdılar keçən aydan. Kanalımıza müraciət edən Xızı rayon sakini Bağırova Səidə xanım deyir ki, onun 4 övladı var və 2 övladı serevlal iflicdir. Səidə xanım dolana bilmədiyini 1-ci vitse-prezident Mehriban xanım Əliyevaya və Səhiyyə Nazirliyinə müraciət məktubu yazdıqdan sonra 2-ci oğlunun da prinsipə pensiyasının dayandırıldığını deyir. Yoldaşı həbsdə olan Səidə xanım dolana bilmədiyini onun övladının pensiyasının yenidən bərpa edilməsi barədə yardım istəyir. Ümid edirik ki, aidiyyatı qurumlar bu iki balanın haqqı olan pensiyanı yenidən bərpa edərlər. Baxın, bax, bu mənim 18 yaşında serebral iflicin ağırı, gözləri də görmür. Xahiş eləyirəm, kimin əli hara çatır, kim köməkliyi göstərə bilərsə, bu uşaqlarıma kömək eləsin. Bax, pensiya barədə kömək eləsin. Bax, bu da ikinci oğlum. Serebral iflicin iki qardaş, 4 övladım var, üzr istəyirəm. İkisi bax bu vəziyyətdə gözləri də görmür. Mehriban xanıma Səhiyyə Nazirliyə şikayət yazdım deyə bu bax bu uşağın barədə. 18 yaşı tamam olub keçən il 2020-nin iyun ayında. Hələ bu günə kimi 21-ci ilin bir aydan sonra 19 tamam olur. Uşağın pensiyasını bərpa eləmirlər. Bax, yoldaşım da türmədə 4 uşağından əziyyət çəkirəm. Valla, gedərəm, işləyərəm, kiminsə evini təmizləyərəm, uşaqlarımı saxlayaram. Amma onu da eləyə bilmirəm. Çünki zəlillər dolaşıb ələ yağma. Bax, bunlara baxıram. Bax, bu cür zəlilmə pensiyasını bərpa eləmirlər. Xahiş eləyirəm, kimin necə köməkliyi çatırsa bu uşağımın pensiyasını bərpa eləsin. İkisini də, bunun da pensiyasını. Baxın, iki serevlar iflic, özü də ağır vəziyyətdə. Bax. Xahiş eləyirəm, kimin köməkliyinə pensiya barədə, kim necə köməkliyə eləyə bilərsə, köməkliyə eləsin, bir dənə bu uşaqlarımın pensiyası bərpa olsun. Çox xahiş eləyirəm. Baxın, nə vəziyyətdədir bu uşaqlar, ataları da türmədədir. Necə saxlayın bunları, necə baxın bunlara, ikisinin pensiyası gəlirdi evə, onu da dayandırdılar Allahsızlar.